Yani sağ ikən. Sağ ikən. Yox, yandırıldığını nə bilirsən? Sübutun var mı? Çünki evimizi satmaq istəyirdi. Mənim öz dədə yurdumu. Bacımın yoldaşı satmaq istəyirdi. Bəli. O da verməliyinə görə yandırıb. Çünki ya evi verəsən, ya səni yandıracam. O da tökülür. Yox, bu da sübut deyil axı. Bu sadəcə olaraq bu necə yandırıbdı onu? Fərziyyələr. Necə yandırıb? Deyirlər qaz partiyası yanıb, amma qaz partiyası bunun sifatı yanmalı idi. Mumiyə bədən yanıb. Heç ilə çıxmıyor? Yox, qaz partlayışından olur. Organlar içərdə, daxili orqanlar zədələnir. Yanır. Ev yanıb mı? Yuxarıdadır. Ev partlayıb mı? Heç sara heç nə olmuyor, Vular müəllim. Heç sara. Heç bir evdə uşaq da olubdur, özü da olubdur. Heç kimə heç nə olmuyor, bizə mənim bacım olubdur. Səkinə, hansı rayondur bu? Bunu Goranboyun Düzquşluq kəndidir. Goranboyun Düzquşluq kəndidir. Sən ağır ittiham eləyirsən ha, Səkinə. Mən arxasında tuturam. Çünki mən buna əminəm. O kim? Bəxtiyar. Bəxtiyar kimdir? Dünya Maliyev Bəxtiyar. Dünya Maliyev Bəxtiyar. Hə, bəli. Kəndidir. Bacının yoldaşından söhbət gedir. Neçə il evli qaldılar? 3 il. Odla yandırılıb, kislatayla yandırılıb. O çıxmadı ortaya, çıxmadı ortaya. Onda belə çıxır ki, həmən müvafiq hüquq mühafizə orqanları tərəfindən fakt üzrə, yəni fakt nədir? Ona gələcək. Faktiki partlayış olub. Ona gələcək. Onda belə çıxır. Axı bu ağır bir ittihamdır. Partlayış olubdur, mən getdim ora. Dedim ki, nədən yanıb, mən onu deyim də, kağız göstər. Yox, göstərmədilər heç. Sən bacınla küsülüydün? Bəli. Niyə? Elə o evin üstündə. Niyə sata bilmirdiniz ki o evi? Niyə bölə bilmirdiniz ki? O istəmirdi, bacımın yoldaşı istəmirdi. Deyirdi, təkcə ona qalsın. Bacının yoldaşı Bəxtiyar deyirdi ki, bu ev qalacaqdır bacına, sənə yox. Sən də ona görə bacından küsülüydün. Bəli, mənim bacımdan düşmən eləyən oldu. Siz niyə dalaşmışdınız? Elə buna görə dalaşmışdınız? Elə ona görə dalaşmışdım. Mənim bacıma, mən ora getdikcə deyirdi, sənin evin yoxdur, mənim evim var. Ma üzümə deyirdi ki, sənə elə eləyəcəm ki, sən... Ev üçün bacı ilə küslü qalmaq olar mı? Mən yox. Sizin bacınız da o rəhmətə gedən küslü olub, çünki ər orada doldurub da onu bildiyiniz. Sizin bacınız da... Bacın yanandan sonra yanına getmişdin mi? Getmişdim, qapıdan qolamadım. Görmədim bacını. Görmədim, qoymadım. Dəfələrlə geçirdim. Şikayət eləmişsiniz mi? Bacınla əlbəyaxa davan olmuşdu mu? Yox. Söz davan olmuşdu mu? Söz davamız olmuşdu, amma onu qorurdu da. Qorxusundan onu qorurdu. Nə deyirdi? Deyirdi ki, ərimin tərəfini tuturam. Bəli, dedim ki, gedək boşan. Səncə, Bəxtiyar, onsuz da sizin aranızı vurmuşdu da sən dediyinə görə. Bəli. Bəxtiyar, onsuz da sizi düşman eləmişdi da sən dediyinə görə. Bəli. Onun nəyinə lazım idi ki, onu hərə bir də öldürsün ki, o ev ona qalsın? Onsuz da düşmən idiniz də? Hə? Səni dinləmək istəyirəm. Buyur, müraciətini eşitmək istəyirəm səni. Mən onun bura gəlməsini istəyirəm. Bu evrə çıxsın o. Çıxsın mənim qavamına cavab versin. Niyə mənim bacım o günə saldı? Niyə mənim bacımı öldürdü? Nə istəyirdi mənim bacımdan? Nə qarmışdı o? Bir evəmi görə, bir evə görə bir insan canını malmaq olar. Azər müəllim, siz oxuyursunuz, bilirsiniz hər şey. Bir evə görə, bir insanın canını almaq belə hasaddır. Nə olar, mənə bir insan cavab versin. Mənim atam, anam yoxdur. Mən təhsil böyümüşəm. O saxlayıb məni, o yerkələndirir məni. İndi mənim qabağıma çıxsın, cavab versin. Mənə deyir ki, sənin yerin yoxdur. Sən kimdir macı? Arxanda duran. Necə yəni? Elə deyir sənə. Mənim üzümə dedi. Dedi, sənin yerin yoxdur. Gel, dala döyüb, deyir, evin əlindən alacam, mənə deyir. Mən evim maraqlı döyüb. Mən 34 yaşında bacı qoymuşam yerə. Mən 10 yaşında atamı itirmişəm. Mən 18 yaşında anamı itirmişəm. Mən 28 yaşında bacı itirmişəm. Mən dəhdiyəm, mən dura bilmirəm. Mən dura bilmirəm. Hər şeyimiz abi, elə xoşbəxt yekələnmişdi ki, atam da olmasa, anam da olmasa, yenə iki bacı bir-birimizə sarılmışdı. Allah and olsun, iki bacı bir-birimizə elə xoşbəxt idi ki, gəldi evimizə girdi, ailəmizə girdi, mənim bacımla düşman elədi, mənim bacıma həsrət qoydu, yanan insana həsrət qoydu. Heç üzünü görmədin bacını? Heç. Dəfninə də getmədin? Getdim, ona getdim. Bastırılanda gördün mü heç olmasa da? Üzrü göstərdim.
göstermediler Zahir Məlim. Ben bacıma həsrət qaldım. Allah da bağışla. Hayatı boyu onu bağışlamayacağım. Hayatı boyu onu bağışlamayacağım ay Zahir Məlim. Ben çıkmışam, o da çıksın desin, ben eləməmişəm. Gelsin, sübut eləsin bana. Ben deyirəm, o öldürübdü, o ayırdı məni başımdan. İndi gelsin, o da dursun, bu da desin ki... O öldürmüyüm, ben yine deyirəm, benim gözümdə düşman oldu. Benim başımın qətili yetirən oldu. Siyo, bu sözüm üstündə də dururam. Bir bacın kalmıştı bu hayatta. Heç kimin yok. Heç kimin, ne ana var, ne ata var, ne bacı var, ne kardeş var. Mən küçük şan var. Bir de əmir dayıdır. İki balası kalıb onun. Bir de onu deyir, onun elinde dəlli kağızı var. Özü dediğine göre. Ve o uşaqlar onların alınmasını istedim. Alıp hükümetə verilmez, uşaqlar evine. İstəmirəm onda qalsın. Axırı mənim bacım günlə onlar da düşəcək. Özə qonşular deyir ki, uşaqlar döyür. Və o qonşulardan xahiş edirəm. Zəng eləsin. Bu da açıqlama versin. Nə tər olur, nə tər döyür. Nə tər ağaçla bir uşağı. 2 yaş yarımında bir uşaqdır. 1 yaş yarımında da bir uşaqdır. O uşaqlar nə tər döyür, nə tər qışqırdırsa. O qonşulardan xahiş edirəm zəng eləsin. Mənə dedikləri kimi ona da desinlər. Bu da hamısı sübut olunsun. Mən bura ona görə çıxmışam. Mən bacıma görə çıxmışam. Axırat anda gecəcəm. Haqqındır. Səni bura məcbur gətirməyiblər ki? Yox, özüm gəlmişəm. Valla biz bura heç kimi məcbur da artıq gətirmirik. Özləri gəlir, müraciət edir, qaynar xəttimiz var, özü istəyib, özü gəlib. Allah Zahir Məlimdən. Açıqlamaları da öz iradəsi ilə verir. Böyük, çox iyi, çox ömür boyu olar. Mən isə Bəxtiyarı dinləməyə hazıram. Bəxtiyar, nə zaman istəyirsənsə zəng elə. Danışaq, görək nə baş verir. Mən demirəm, dinləməyin. Məncə haqqı var o iki uşaq mövzusunda. Çünki o iki dənə uşaq nəzarət altına alınmalıdır. Əgər ananı bu vəziyyətdə, mən demirəm ki, ananı bəlkə də uyandırmayıb. Amma şiddət var idisə evdə, qəddarlıq var idisə evdə, o iki dənə uşaq nəzarət altına alınmalıdır. Biz Bəxtiyarı gözləyək. Bəxtiyar gəlsin bu studiya. Gəlsin, cavab versin. Hökumət qarşısında, mənim qarşımda. Madir sənin yeyən yoxdur. Mən yayım hökumətdir. İndi hökumət qarşısında gəlsin. Bəli, sənin yeyən hər birimizin yiyəsi bu dövlətdir, bu hökumətdir, bu qanunlardır. Mən burada sənə deyə bilmərəm ki, sənin yiyən mənəm. Çünki mənim də yiyən bu dövlətdir. Ən sonda mən də bu dövlətə müraciət edirəm bir vətəndaş kimi. Biz bu dövlətin qanunlarına, hüququmuza, hüquq-mühafizə orqanlarımıza arxalanaraq otururuq. Hər halda güvənirik o qanunlara. Ona görə də... Sən də deməlisən ki, yiyəsiz insan yoxdur, hamımızın yiyəsi var. Onun anası da bilir, onun bayısı da bilir, ona nə zulüm verdiklər olan hamısı bilir.